Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ölkə mediasında 23 bıçaq zərbəsi ilə oteldə qətlə yetirildiyi bildirilən müğənni Aygün Mirzəyeva bugün Space televiziyasının tərəfsiz talk show'sunda qonaq olub. Oxu24.com xəbər verir ki, müğənni efirdə başına gələn hadisənin real təfərrüatlarını və törədilən cinayət hadisəsinin səbəbləri barədə danışıb. Hatırladaq ki, iyulun 16-sından etibarən sosial şəbəkələrdə Nizami rayonunda yerləşən atellərin birində müğənni Aygün Mirzəyevanın qətli ilə bağlı video görüntülü xəbərlər yayılıb. Atel otağındakı kamera vasitəsilə lentə alındığı iddia olunan kadrlarda cinsi əlaqədə olan şəxslərin başqasına tutulması və həmin adamın onlara bıçaqla hücum edərək qadını öldürməsi əks olunmuşdu. Cinayət hadisəsi barədə Nizami rayon prokurorluğu tərəfindən məlumat yayılaraq faktla bağlı Cinayət Məcəlləsinin 2920.1-ci maddəsi ilə cinayət işi başlandığı şübhəli şəxs qismində Əli Məmmədovun tutularaq istintaqa cəlb edildiyi bildirilmişdi. Lakin media nümayəndələri istintaqı davam edən cinayət hadisəsinin qurbanı Atgün Mirzəyevanın səhhəti və hadisənin real motivlərini araşdırmadan həqiqəti əks etdirməyən görüntülərin üzərindən dezinformasiya xəbər başlıqlarını tirajlamağa davam etmişdi. Qeyd edək ki, 24 illik yayım tarixi olan Space televiziyası da yeni mövsümlə bağlı bir çox dəyişikliklər edilib. Məşhur aparıcıların fərqli təqdimatı ilə yeni proqramlara imza atan Spoci TV-də daha bir sosial layihə efirə başlayıb. Cəmiyyəti narahat edən sosial problemlərin və aktual hadisələrin müzakirə olunduğu tərəfsiz talk show-su həftə içi hər gün saat 16:00-dan 19:00-dək tanınmış aparıcı Ramal Hüseynovun təqdimatında yayımlanır. Tərəfsiz talk show-sunun 27 oktyabr 2021-ci il tarixli ölkədə məişət zorakılığı zəminində törədilən qadın qətillərinin analiz olunduğu efir günündə də müğənninin başına gətirilən hadisələrin təhlilinin davam etdirilməsi nəzərdə tutulur.